Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının Qazaxıstandakı hadisələrlə bağlı video konferans formatında təcili toplantısı keçirilib. Qazaxıstan Prezidenti Kasım Jomart Tokayevin təşəbbüsü ilə keçirilən iclasda Qırğızıstan Prezidenti Sadır Japarov iştirak etməyib. Onu Başnazir Akılbek Japarov əvəzləyib. Toplantıda Rusiya Prezidenti Vladimir Putin sülh məramlarının ölkədən nə zaman çıxacağı barədə məlumat verərək, Qazaxıstandakı hadisələrdə maydan texnologiyasından istifadə olunduğunu bildirib. Sülh məramlı kontingent Qazaxıstanda nə qədər lazım olacaqsa o qədər də qalacaq. Bu hadisələr hamımıza təsir edir. Biz Qazaxıstanda beynəlxalq terrorizmin təcavüzünü müşahidə edirik. Ölkədə baş verənlər xaricdə müdaxilənin nəticəsidir. Əminəm ki, ən qısa zamanda Qazaxıstanda vəziyyət stabilləşəcək. Baş verənlər kənar müdaxilələrin nə ilk, nə də son nümunəsidir. Amma biz evimizdə vəziyyəti dəyişməyi, rəngli inqilab ssenarilərinin reallaşdırılmasına imkan verməyəcəyimizi göstərdik. Belarus prezidenti Aleksandr Lukaşenko kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzv ölkələri ciddi çağırışlar gözlədiyini deyib. Mobilliyi və operativ hərəkəti qoruyub saxlamaq vacibdir. Qərbə, Amerikaya və ya hansısa başqa dövlətlərə baxaraq bu məsələdə çox utancaq olmaq lazım deyil. Ətrafa qəflətən baxsaq, boynumuzu qıracağıq. Dövlət çevrilişinə cəhd problemi təkcə Qazaxıstana aid deyil. Qırğızıstan və Qazaxıstan problemləri birgə həll etməlidir. Bunu Özbəkistanda da unutmamalıdırlar. Qeyd edək ki, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının baş katibi Stanislav Zas vəziyyəti yerində öyrənmək, o cümlədən Qazaxıstan prezidenti ilə görüşmək üçün yanvarın 11-də Qazaxıstana səfər edəcək. Öz növbəsində Qazaxıstan lideri Kasım Jomart Tokayev sülh məramlı qüvvələrin ölkəyə çağırılmasının qanunsuz olub olmaması ilə bağlı yayılan məlumatlara belə münasibət bildirib. BMT nizamnaməsi hər bir dövlətin xaricdən silahlı hücum zamanı individual və ya kollektiv müdafiəsi hüququnu tanıyır. Yaxın vaxtlarda ilkin araşdırma başa çatandan sonra biz dünya ictimaiyyətinə Qazaxıstana qarşı terror hücumu hazırlanması ilə bağlı əlavə sübutlar təqdim edəcəyik. Biz görürük ki, ayrı-ayrı kütləvi informasiya vasitələri, beynəlxalq institutlar yalan informasiyalar yaymaqda davam edirlər. Bundan əlavə, Qazaxıstan Xarici İşlər Nazirliyi dərc olunan məlumatlara reaksiya verərək xarici medianın informasiyaları təhrif etməməyə çağırıb. Diplomatik nümayəndəlik bildirib ki, sülh məramları mandatına strateji obyektlərin mühafizəsi daxildir. Terrorçu qruplaşmalara qarşı əsas hərbi əməliyyatları isə Qazaxıstanın silahlı qüvvələri həyata keçirir. Buna baxmayaraq, KTMT qüvvələrinin Qazaxıstanda mövcudluğu birmənalı qarşılanmır. Qazaxıstan hökuməti vəziyyətin sabitləşməsi məsələsinə Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı qüvvələrini cəlb etdi. Bu isə Qazaxıstanın gələcəyi üçün geosiyasi problemlər yarada bilər. Çünki bu yolla Qazaxıstan çoxşaxəli xarici siyasətini itirə bilər. Daha çox Rusiyadan asılı olacaq. Yəni, dəstək verən Putinlə münasibətdə özünü borclu hiss edəcək. Bu isə bir tərəfdən Qazaxıstanı narahat edir. Çünki Qazaxıstanın ənənəvi çoxşaxəli siyasəti ona imkan verirdi ki, bütün dövlətlərlə yaxşı münasibətdə olsun. Rusiya ilə, Çin ilə, Qərblə və s. Ümumilli matəm günü Qazaxıstanda bir sıra yüksək rütbəli şəxslərin ölümü ilə də yadda qalıb. Səhər saatlarında Janbil vilayətinin polis idarəsinin rəisi general-mayor Jana Süleymanovun öldüyü bildirilir. Qısa müddətdən sonra Qazaxıstan Milli Təhlükəsizlik Komitəsinin polkovniki Azamat İbrayev Nursultandakı evinin həyətində ölü tapılıb. Bundan əlavə Türksi vilayətinin polis idarəsinin rəis mavini polkovnik Tanat Nazanov dünyasını dəyişib. Onun iş yerində ürək tutmadan öldüyü bildirilir. Asayiş keşikçiləri ölkədəki vəziyyəti stabilləşdirmək məqsədi ilə vətəndaşların sənədlərini yoxlamaq üçün xüsusi reydlər keçirir. Bəzi şəhərlərdə isə məktəblərdə tətil yanvarın 19-na qədər uzadılıb. Qeyd edək ki, Qazaxıstanda ixtişaşlarla bağlı 8 minə yaxın adam saxlanılıb.